Səhər vaxtınız xeyir. Mən Sahibə Nəzərova sizə sentyabr ayının 3-ünə olan hava haqqında məlumatı təqdim edirəm. Bakıda və Abşeron yarımadasında havanın əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin gecə və səhər bəzi yerlərdə ara bir yağış yağacağı ehtimalı var. Şimal, şərq küləyi əsəcək. Havanın temperaturu gecə 20-24, gündüz 27-30 dərəcə isti olacaq. İndi isə bölgələrimizdə müşahidə olunacaq hava haqqında məlumatla tanış olun. Naxçıvan Muxtar Respublikasında gündüz bəzi dağlıq ərazilərdə qısa müddətli yağış yağacağı, şimşək çaxacağı ehtimalı var. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 15-20, gündüz 30-35 dərəcə isti olacaq. Qarabağ bölgəsində əsasən yağmursuz hava olsa da, gündüz bəzi dağlıq ərazilərdə qısa müddətli yağış yağacağı, şimşək çaxacağı ehtimalı var. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 7-12, gündüz 15-20 dərəcə isti olacaq. Qərb bölgəsində gündüzdən başlayaraq bəzi yerlərdə yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə leysan xarakterli intensiv olacağı, şimşək çaxacağı, dolu düşəcəyi ehtimalı var. Şərq küləyi ara bir güclənəcək. Havanın temperaturu gecə 16-20, gündüz 26-31 dərəcə isti olacaq. Mərkəzi Aran rayonlarına gəlincə, burada da ara bir yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə leysan xarakterli intensiv olacağı, şimşək çaxacağı, dolu düşəcəyi ehtimalı var. Şərq küləyi ara bir güclənəcək. Havanın temperaturu gecə 17-22, gündüz 27-32 dərəcə isti olacaq. Cənub bölgəmizdə gündüz bəzi dağlıq ərazilərdə qısa müddətli yağış yağacağı, şimşək çaxacağı gözlənilir. Bəzi rayonlarda duman olacaq, şərq küləyi əsəcək. Havanın temperaturu gecə 18-22, gündüz 24-29 dərəcə isti olacaq. Şimal bölgəsində də eyni yüksək dağlıq ərazilərdə qısa müddətli yağış yağacağı, şimşək çaxacağı gözlənilir. Gecə və səhər bəzi rayonlarda duman olacaq, şərq küləyi əsəcək. Havanın temperaturu gecə 14-19, gündüz 25-30 dərəcə isti olacaq. Qərbi Azərbaycanda qısa müddətli yağış yağacağı gözlənilir. Mülayim şimal, şərq küləyi əsəcək. Havanın temperaturu gecə 17-19, gündüz 28-32 dərəcə isti olacaq. Belə, siz hava haqqında məlumatla tanış oldunuz. Sağ olun, salamat qalın.